düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Məlumata görə Naxçıvan Mısı Gömrük Komitəsinin ləğv olunması, ikinin yerində Naxçıvan Gömrük İdarəsinin yaradılması haqqında qərardan sonra Naxçıvan burada mövcud olan 3 gömrük keçid məntəqəsi müvəqqəti olaraq bağlanıb. Məlumata görə bugün Naxçıvan Mırının Culfa rayon ərazisindən Güney Azərbaycanın Culfa şəhəri ilə Kəngərli rayon ərazisindəki Şahtaxtı Güney Azərbaycanın Poldəş şəhəri istiqamətində və Sədərək rayon ərazisindəki Sədərək Ümid Gömrük keçid məntəqəsindən Türkiye Respublikasının İğdır şəhəri arasındakında gediş-gəliş dayandırılıb. Məlumata görə kimin bağlanması müvəqqəti xarakter daşıyır və müvafiq dəyişikliklər başa çatdıqdan sonra sərhəd qapıları yenidən Mır əhalisinin üzünə açılacaq.